Bize heç bir şəxs kömək etmədi. Nə səhiyyəsi, nə icrası, heç bir şəxs. Məktub ünvanladıq kommunala. Şəxsən İlham Quliyevin, kommunalın rəisinə məktub ünvanladıq ki, köməklik göstərəsiniz. Köməklik göstərmədilər. Və neysə, borç, xərç, evdə televizirdi, paltar yandı, bəyən əşyalarımla hamısını satdıq. Qızımın qulağında 5 yaşında qızım var. Allah yaşasın, balasını saxlasın. 5 yaşında qızımın qulağından sırqalarını çıxardıb satdıq. Allahım bizə buradan getməyə, Bakıya bir nəqliyyatını belə təşkil etmədi bu səhiyyə. Gəncə səhiyyəsi daha doğrusu. Heç bir şey. Heç bir kömək hiç göstərmədilər. Şəhər sakini Abdulrahmanov Elçin anasının koronavirusdan müalicədən sonra sağlamlığında ciddi problem yarandığını deyib. Anasının əməliyyatına lazım olan pul üçün bütün dövlət qurumlarına müraciət etsə də müsbət cavab ala bilməyib. Mən Abdulrahmanov Elçin Azəroğlu, Gəncə şəhərindən bu videonu çəkirəm. Özüm anamla birgə kommunalda, yəni JEK-də dost emeğimizin xəttindən keçərək 13-cü JEK-də işləyirik. Bizə aprel ayının 27-ci günü dedilər ki, testdən, bu xəstəliyə görə testdən keçməlisiniz. Biz getdik, ayın 27-ci günü testdən keçdik. Və ayın 29-cu günü bizə gecə yarısı zəng gəldi ki, bəs belə bir də, sizdə, sizin ananızda virus aşkarlanıb. Biz təbii ki, çaş baş düşdük ki, buna məsələ. Ellər sakit olun, problem yoxdur. Sadəcə biz sizin ananızı xəstəxanaya yatıstırmalıyıq. Heç bir şey, mam getdi, göndərdik. Onun səhərsi günü mamı orada MRT-yə saldılar, aparata saldılar, heç bir problem çıxmayıb. Amma bir sözlə deyim ki, mam 5 il bundan qabaq əməliyyat olubdur ödünlən. Ödü yoxdur, yəni pəhrizlə yaşayan bir insandır. Ona orada ağır yeməklər, iğnələr, dərmanlar veriblər və bu da ona ölün kanal yollarında bəzi fəsadlar yaradırdı. Nəysə, orada 12 gün qaldıqdan sonra bıraxdılar. Yenidən test götürüb bıraxdılar. Gəldi evə, gəldikdən sonra küt ağırlar başladı. Küt ağırlar başladı. Ara getdik, kimə getdik, dedilər, pislik deyil, yəni ki, bu MRT-yə düşməlidir, problemi varsa bilinməlidir. MRT-yə saldırdıq, onun səhərsi günü dedilər ki, öd yolunda, kanal yolunda, ödün kanal yollarında daş əmələ gəlib. Böyük ölçüdə. Bu əməliyyat olunmalı. Bu əməliyyat olunmalı, biz Bakıya zəng elədik bəzi müəyyən həkimlərə ki, bəs belə-belə bu əməliyyatı yalnız Bakıda həyata keçirdiniz. Əməliyyatı Bakıda eləmək üçün də 1300-1400 manat pul lazımdır. Mən özüm kirədə yaşayıram. İki körpə uşağım var. Yoldaşım anamla birlikdə 5 nəfərik. Bu qədər pulu hardan tapmalıyım? Heç bir yerdə. Bizə heç bir şəxs kömək etmədi. Nə səhiyyəsi, nə icrası, heç bir şəxs. Məktub ünvanladıq kommunala. Şəxsən İlham Quliyevin, kommunalın rəisinə məktub ünvanladıq ki, köməklik göstərəsiniz. Köməklik göstərmədilər. Və neysə, borç, xərç, evdə televizirdi, paltar yandı, bəyən əşyalarımla hamısını satdıq. Qızımın qulağında 5 yaşında qızım var.
Allah yaşasın, balasını saxlasın. 5 yaşında qızımın qulağından sırqalarını çıxardı, satdıq. Allahım bizə buradan getməyə Bakıya bir nəqliyyatını belə təşkil etmədi bu səhiyyə. Gəncə səhiyyəsi daha doğrusu. Heç bir şey, heç bir kömək hiç göstərmədilər. Mən bu videonu çəkməkdə səbəbim odur ki, birinci növbədə demək istəyirəm ki, bu bəzi kanallar ki var, ha, onlara səslənirəm. Yalandan orada çıxıb müəyyən sözlər deyirlər, biz buna kömək elədik, biz belə elədik, biz elə elədik. Hamısına sosial şəbəkədən səsləndim. Heç biri bir cavab vermədi. Səsimi eşidən olmadı. Köməklik göstərən olmadı. Mən keçən il yay ayları idi. Hardasa Mehriban xanıma, birinci xanımımız, vitse prezidentimizə məktub ünvanlamışdım. Bəzi müəyyən şikayətlərim vardı. Var idi. Burada icrada o şikayətə baxılmadı. Burada məmurların yanına gedirsən, sanki elə bir özlərini böyük bir vəzifədə hiss eləyirlər. Axı, olmaz. İnsanla elə rəftar ilə, insanlarla elə danışırlar. Güya ki, böyük bir şəxsdir bunlar. Axı, siz ora təyinliklər insanların, vətəndaşların dərdinə şərik olasınız. Problemlərini həll eləyəsiniz. Mən tikinti materialı üçün, bir otaq tikinti materialı üçün müraciət eləmişdim. Sağ olsun, Gəncədə icra başçımız tapşırıq vermişdi. Onun qəbulunda olduğum vaxt. Amma heç icranı belə saymıyor bunlar. Mənə deyir ki, söküntü olanda gələrsin. Halbuki bütün şəhər sökə-sökə gedirlər. Nəysə, sözüm onda deyil. Buradan səslənmək istəyirəm. Hörmətli cənab prezidentimizə, İlham Əliyev cənablarına və vitse prezidentimiz Mehriban xanıma. Bu barədə böyük ölçü götürəsimiz. Burada öz başınalıqdır. Burada bizi İraq anamızdan, dədəmizdən üzr istəyirəm bu cümləmə görə. Bizi at əvəzi, it əvəzi, eşşək əvəzi işlədirlər. Hər yerə basırlar. Bu karantində Allahın yardımını eləmədilər. Adımızı yazdılar, götürürlər, amma yardım etmədilər. Heç bir JK, heç bir fəhliyə. Bizə dedilər ki, çayın içində prezident gələcəkdir. Səfər var Gəncəyə, çayın içi təmizlənməlidir. Halbuki orada dedilər ki, bizə köməklik göstərin, işinizi görün. Biz sizə premiya verəcəyik. Onu da vermədilər. Və şəhərdə 8 saat iş saatimiz. Elə günlər olub ki, saat 1-də gəlmişik. 12 saat, 16 saat iş görmüşük. Belə haqsızlıq olmaz. Hər yerə bizi basırlar, işlədirlər. Sanki qabaqlarında əsir düşmüşük. Nə su verirlər, nə çay verirlər, nə yemək verirlər, heç bir şey. Biz 241 manata işləyən fəhləyik. Minimum əmək haqqına. Belə olmaz. Hürmətli cənab prezidentim, əgər məni izləyirsənsə, mənim səsimi eşidirsənsə, bu barədə ölçü götürəsiz və köməklik göstərəsiniz. Köməyinizə ehtiyacımız var. Çox sağ olun, minnətdarım.